Bakıda çox mərtəbəli binada bədbəxt hadisə baş verib. Yanvarın 18-i 1968-ci il təvəllüdlü Arasxan Xankişiyevin xəstəxanada ölməsi barədə məlumat daxil olub. Araşdırma zamanı Xankişiyevin Yasamal rayon ərazisində inşa olunan Dream Tower yaşayış kompleksində fəhlə kimi işləyərkən liftin şaxtasına yıxılması və almış olduğu xəsarətlərdən xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Yasamal rayon prokurorluğunda cinayət məcəlləsinin 222.3-cü maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə ibtidai istintak devam edir. Yol polisi Qaradağ rayonu sahil qəsəbəsi ərazisində sürücünün ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi barədə məlumat yayıb. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə, bugün saat 15:00 radələrində Bakı-Qazax-Gürcüstan sərhədli avtomobil yolunun Qaradağ rayonu sahil qəsəbəsi ərazisindən keçən hissəsində Neftçala rayonu Xolqarabucaq kəndində qeydiyyatda olan 1987-ci il təvəllüdlü Qurbanov Hüseyin Əsədulloğlu idarə etdiyi Mercedes 190 markalı 99KO139 dövlət qeydiyyat nişanlı nəqliyyat vasitəsi ilə Qazax rayonu istiqamətində hərəkətdə olarkən idarə etməni itirərək avtomobili yolun sağ kənarına aşırıb. Qəza nəticəsində sürücü Hüseyin Qurbanov aldığı xəsarətlərdən hadisə yerində həyatını itirib. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır.